Ya Allah, salam aleykum. Hər vaxtınız xeyirli olsun, gününüz uğurlu, bərəkətli olsun. Şəmkir maşın satışı 313 səhifənin daimi sakinləri, hər birinizi salamlayıram. Hər kim nə işlə məşğuldur, Allah ona ruzu bərəkətli eləsin. Bəli, gördüyünüz kimi Ağ 07 8 iyun 2026-cı il tarixində səhifəmizə müraciət elədi satılması üçün. Maşının ili 2006-cı il, deyiliş 4200 manata deyilir. 4 dənə cağbacaq təkərlər altında, sənədlər hamısı qaydasında. Rəngi yaxşı. Bax, kabinasını sizə təqdim eləyim. Gördüyünüz kimi karbüratordur, injektor yeri var. Demək, motor nömrəsi yuxarıdadır. Bilənlər bilir, bunu nə üçün dedim, özləri bilir. Buradan gördüyünüz kimi heç bir udar yoxdur. Maşında yüngül işləmə var. O da elə yüksək səviyyədə qabarıq deyil. Maşın salonla da sizi təqdim eləyim. Maşın 2006-cı ildir. Motor yağ yemir, karovka 5-dir, atmır. Mos qəşəngdir. Kosmetikaya ehtiyac yoxdur. Qapılar punt sistemidir. Bagajı da bir dənə zəhmət olmasa açın. Maşının deyilişi 4200 manatdır. Yerində həqiqi real alıcıya endirim var. Qapılar punt, bagajlar punt gördüyünüz kimi. Maşın 5 şumkalanıb yığılıbdır. Bu bagajından da bilinir. Amma müəyyən yeni göstərirəm ki, yəni maşın arxadan udar almayıb, ha, biləsiniz. Təkərlərin dördü təptəzə, heç 2 günün təkərləridir. Salon qəşəng səliqəlidir, öz çuxoludur, sidenalar özünküdür. Hər bir şeydə işləv vəziyyətdədir. Maşın 4200 manata təklif olunur. Real alıcıya yerində endirim var. Xahiş olunur. Orada nömrə qeyd olanda bizim nömrəyə də zəng edirsiniz, yaxşı amma sahibinə zəng edin. Akümətr yaxşı. Motor dediyim kimi yağ yemir, karovka atmır, most da qəşəng. Bax, bir dənə yüngül burada işi olub görürsünüz, o da xırda. Yəni daha buradan dəysin, nəm longeron da artılsın, elə şey yoxdur. Bəli. 2006 2006-nın Ağ 07-si 4200 manata təklif olunur. Bütün işıq sistemləri, hər bir şey qaydasında, təkərləri təzə, kraskası yaxşı. 4200 manata real alıcıya endirim var. Maşın sahibinin əlaqə nömrəsi 051 590 24 39. Bir daha təkrar edirəm. Maşın sahibinin əlaqə nömrəsi 051 590 24 39. Sahibi ilə birbaşa əlaqə saxlayın. 4200 manata deyilir, real alıcıya endirim var. Həmişə izləmədə qalın. Kimə də lazımdır maşını satmaq, reklam eləmək, səhifəmizə müraciət edin. Bioda nömrəmiz var. Çox sağ olun, təşəkkür edirəm. Həmişə izləmədə qalın.